Ermənistan polisi də ayağa qalxdı. Bütün general mayor və polkovniklər xalqa səsləndi. Videoya keçməzdən əvvəl kanala abunə olmağı və bildirimləri açmağı unutmayın. Mövzu haqqında sual və fikirlərinizi rəylər qismində bildirə bilərsiniz. Ermənistan polisi baş nazir və hökumətin istifası tələbinə qoşulub. 30 general mayor və polkovnikin imzaladığı bəyanatda deyilir. Ölkədə müharibədən sonraki böhran vəziyyəti erkən həll tələb edir. Ordunun komandanlığa dəstəyimizi bildiririk və vətənin taliyi ilə bağlı narahatlığı diktə etdiyi bəyanata qoşuluruq. Polis məmurlarının Nikol Paşinyanın qanunsuz təlimatlarına tabi olmamağa və xalqa güc tətbiq etməməyə çağırırıq. İctimaiyyəti təxribatlara uymamağa və hakimiyyəti qorumağa yönəlmiş addımlardan çəkinməyə çağırırıq. Ölkədəki mövcud vəziyyətin yeganə həlli hakimiyyətin istifasıdır. Hazırki hakimiyyət ölkədəki vəziyyəti stabilləşdirməkdən çəkinərək sarsıntı keçirmədən dinc yolla getməyə çağırırıq.